Əvvəlcə onu deyim ki, Eyvaz ədəbiyyata təxminən bir 35-40 il, bəlkə daha çox bu illər ərzində gəlib və özünü təsdiq eləyib. Hər bir nasir əvvəlcə yaradıcılığı hekayə ilə başlayır. Onun gözəl hekayələri var. Sonra povestə keçir. Bu iki janrda özünü sınayandan sonra deməli daha iri, epik deməli əsərə keçir. Bunun da adı romandır. Eyvazın da səhv eləmirəmsə, bu Nadir Şah romanı onun 5-ci romanıdır. Bundan əvvəlki romanlarında deməli o müasir həyatı, gerçəkliyi əks etdirən hadisələri qələmə alıb. Nadir Şah haqqında Azərbaycanın bu böyük sərkərdəsi, böyük şahı Azərbaycan tarixinin 18-ci əsrində deməli öz izlərini qoymuş böyük bir deməli tarixi şəxsiyyət haqqında. İlk əsəri Nəriman Nərimanov yazıb, Nadir Şah faciəsi. Və Nərimanov deməli tarixi, xronoloji bir yolla gedib. Sonra illər keçəndən sonra təbii ki, o Sovet dövründə Nadir Şaha münasibət, onun haqqında yazmaq o qədər də asan deyildi. Yalnız müstəqillik illərində deməli artıq Nadir Şaha meyil artdı. Onu deyim ki, Nadir Şah haqqında təkcə bədii əsərlər yox, həm Azərbaycan deməli tarixşünasları, həm də xarici ölkələrdə olan tarixçilər Nadir Şah dövrünü, Nadir Şahın şəxsiyyətini, onun apardığı müharibələri əks etdirən elmi əsərlər yazıblar. Və müstəqillik illərində də deməli iki yazıcı, Yunus Oğuz və Hüseyn Bala Mirələmov Nadir Şah deməli romanlarını yazıblar. O romanlarda da Nadir Şahın həyatı, onun döyüşləri əks olunub. Eyvaz Zeynalov Nadir Şah romanında isə deməli biraz deməli mövzu hadisələrin baş verdiyi məkanlar daha geniş götürülüb. Nə yaxşı ki, məni məcbur elədin ki, mən bu kitabı alım və oxuyum. Buna görə çox sağ ol. Onsuz da Nadir Şahla bağlı mənim müəyyən bilgilərim var idi. Bu onu bir qədər artırdı. Maraqlı, əvvəldə bir orijinal gediş eləmişsiniz. Ya fantaziyadır bu, ya olmuş hadisədir. Almaniya, Frankfurtda gedirdiniz, həmən Nadir Şah əsərinin müzakirəsinə. Yolda bir Almanla tanış olmuşsunuz. İlk öncə bunu soruşun, bu fantaziyadır yoxsa reallıqdır? Yox, bu bir növ özümün yaratdığım bir səhnədir, bir hissədir. Orada mən bunu bir növ xəyal eləmişəm ki, bu Nadir Şahı yazandan sonra ola bilər ki, Alman dilinə tərcümə olunar. Frankfurt o kitab sərgisində göstərilə bilər. Ona görə Frankfurt deyirəm ki, mənim əvvəlki 15-ci ildə, 16-17-ci ildə mənim Almaniyada 3 romanım çap olunub. Onlar Frankfurtda birinci romanım mənim çap olunanda bələdçi romanım. Mən Frankfurtda getmişəm, ora dəvət eləyiblər, orada o ab-havanı görmüşəm. Ona görə də bir növ xəyal kimi ki, Nadir Şahı da, Nadir Şah romanını da yazandan sonra ola bilsin ki, Alman dilinə tərcümə elətdirərəm, orada çap olunar və məni dəvət eləyərlər həmən Frankfurt kitab sərgisinə, o beynəlxalq kitab sərgisidir. Amma hadisələr, həmən o ki, materiallar, orada verilən materiallar, doğrudan da Nadir Şahın balaca oğlu Əli Mirzə Almaniyada yaşayırdı. Almaniyada, Avstriyada yaşayıb, aparıblar Avstriya, onun əlaltıları, adamları qaçırıblar oraya. Nadir Şahın qətlindən sonraki onu öldürərlər tutub. Aparıblar ola, doğrudan da o vəziyyətdə həmin o yazdığım hissədə olduğu kimi onu yazmışam ki, o nətər olubdur hadisə. Əlabbas müəllim, maraqlı yazıcı fantaziyası, elə deyil mi? Əlbəttə.
Yəni əsər, onun oğlu da Almaniyaya gedib. Açığı mənim belə bir sual saxlamışdım ki, bu boyda Afşar imperiyasında bunun oğluna yer qalmadımı ki, bunu Almaniyaya apardılar. Demək ölüm qorxusundan qurtarmaq üçün aparıblar. Ona görə ki, hakimiyyətə gələn o qardaşı oğlu, İbrahim xanın oğlu Əliqulu, Adil Şah adı ilə onun qətlindən sonra hakimiyyətə gəldi və onun oğlanlarını, arvadlarını, bütün hamısının nəvələrini, hamısını qırdı. Əlinə nə düşürdüsə, hətta boylu arvadlarını da qırdı. Ona görə də imkan var idi ki, o bunu da tapıb öldüsün. O əlaltıları, adamları, yaxınları həmən onu qaçırdılar əvvəlləri İstanbula, İstanbuldan sonra gördülər ki, orada da bunu əlindən ala bilərlər. Ondan sonra qaçırdılar Avstriyaya. O dediyin məsələ, Eyvaz müəllim, şərqin bəlasıdır. Hakimiyyətə çıxan ətrafı təmizləməlidir ki, ona maneçilik olmasın. Bu tarixi roman yazan azdır. Deyək ki, Ordubadi var idi, Əzzə xanım Cəfərzadə var idi, Fərman Kərimzadə, İsa Hüseynov, Muğanna. Bunlar hamısı dünyasını dəyişib, Allah hamısına rəhmət eləsin. İndi meydan biraz seyrəlir, indi burada sizsiniz. Yunus Oğuzdur, Mustafa Çəmənlinin romanlarıdır. Mir Ələmovdur. Romanı var. Bundan qabaqki 4 romanınızda müasir hadisələrdən götürmüşsünüz mövzunu. Tarixə dönüş, mən Nadir Şah haqqında bir neçə tarixi mənbələri oxudum. Ondan sonra məndə böyük təəssürat yaratdı. Mən istədim ki, gördüm ki, bizim tarixdə, Türk dünyasında Nadir Şah kimi Fatih 2-3 dənədir. Məsələn, Şah İsmaildir, ondan sonra Əmir Teymurdur. Elə yeri gəlmişkən Nadir Şah... Ağa Məhəmməd Şah Qacardır, biri də Nadir Şahdır. Gördüm ki, Nadir Şahdan bizim bölgədə, Nadir Şahdan üstünü yoxdur, böyük Fatihdir. Asiyada bunun qədər fəth eləyən böyük Fatih yoxdur. İstədim ki, bu tanınsın Nadir Şah, Nadir Şah tanınsın. Ona görə də oxucularımız tanısın. Bizim hələ Nadir Şah o qədər də bizdə tanınmır. Ona görə ki, Sovet dövründə buna mane olublar, qoymayıblar adı o qədər yayılsın. Kitabda, ondan qəzetdə, mətbuatda yayılsın. Bir tərəfdən də İranda mane olublar mollalar. Ona görə də indi müstəqillikdən sonra biraz imkan yaranıbdır. Mən də istədim ki, bunu geniş şəkildə belə tarixi həm də aspektdə. Çünki, məsələn, mən fikir verirəm, tarixi roman yazırlar üstünə, amma hamısı da nağıldır, oxumaqda olmur. Düzdür, bu biraz ağır oxunur Nadir Şah. Mənim yazdığım Nadir Şah romanı mən görürəm, hiss eləyirəm, oxucuların fikirləri ilə maraqlanmışam. Biraz ağır oxunur. Amma tarixə daha çox istinad olunubdur burada. Demək olar ki, ay sağ ol. Çünki istəmişəm sığışdıra bilim onu. Əgər mən onu təzdən hadisələrlə versəydim, çox xəyalla, qurmalı hadisələrlə versəydim, süjetlərlə, onda iki belə bəlkə də bu bir yarım çox olardı. Xronikaya vermişəm ki, biraz sığışdıra bilim. Onu da nəzər almışam. Mən niyə tarixi roman janrında bizim klassiklərin adını çəkdim? İsa Muğannanı, xüsusən Əzzə xanım Cəfərzadəni. Elə Əlisan Nicatın özüdür. Onun da Qızılbaşlarla bağlı o da yazır. Yəni o məsələn Nəsimi filmində ortada Nəsimini qoyub İsa Hüseynov, İsa Muğanna. Ətrafda bütün o dövrün epoxasını ortaya çıxardıq. Sizdə isə bu daha çox xronika ardıcıllıqla davam edir. Vaxt ardıcıllığı, zaman ardıcıllığı, Nadir Şahın böyüməsi və böyüdüyü vaxtlarda rastlaşdığı, qarşılaşdığı adamlar. Əlabbas müəllim, sizin fikriniz nədir buna bir yazıcı kimi? Mənim fikrim belədir ki, bu əsəri oxuyub qutaran kimi ilk ağlıma gələn qənaət bu oldu ki, Nadir Şah əsərini Eyvaz Zeynalov Nadir haqqında yazılmayanları yazmaq üçün yazıbdır.
Çünki Nadir haqqında Lockhart'ın, sonra Azərbaycan ədəbiyyatına Nərman Nərmanovun müraciətləri olmuşdu. Sonra Azərbaycan ədəbiyyatında da biz bayaq siz də ad çəkdiniz, Mir Ələmovun, sonra Yunus Oğuzun da bu adda əsərləri olubdu. Amma bu əsas vermir ki, Nadir haqqında artıq danışmaq olmaz, artıq bu söhbət bitib. Əksinə mən elə bilirəm ki, Nadir haqqında bu əsərin ortaya çıxmasından sonra daha geniş belə deyək ki, tədqiqat yazıları da ortaya çıxacaq, bu əsər haqqında da yazılacaq və ola bilər ki, daha kimsə də başqa bir Nadir haqqında bir roman yazsın, filan eləsin. Yəni bu daha proses, bəli, başqa aspektlər. Ancaq bilirsiniz, mən məsələn bu əsəri oxuyanda, mən Eyvazın özünə də dedim, bu əsərin redaktoruyam mən. Mən mat qaldım ki, bu yaşda bu qədər xronoloji ardıcıllıqla, bu qədər materiallar toplayaraq, onları bir material toplamaq hələ məsələnin bir tərəfidir. Onları bir axın ətrafında birləşdirmək, bir süjet xətti ətrafında birləşdirmək, onları bir, necə deyək, o dil axını ilə vahid bir çox oxunaqlı. Özdə əzəldən sona qədər o tempi saxlamaq bacarığı hər kəsə nəsib olan şey deyil. Mən bir misal çəkim. Baxırsan ki, kimsə bir muğam dəstgahı oxuyur. Rast dəstgahı başlayır, deyək ki, Bərdəştin oxuyur, Mayesin oxuyur, filan eləyir. Gəlir, axıra çatanda baxırsan, görürsən ki, bu pənsgahda, tutaq ki, Ərəqdə artıq bunun səsi dolaşdı. Amma mən bu əsəri oxuyanda, indi evdə Eyvaz Ağdamlı olduğuna görə, özdə elə rast muğamını da sevdiyinə görə, mən bilirəm ki, Şahmal Kürdoğlu'nu həmişə sevə-sevə dinləyibdi və bizim dəfələrlə söhbətimiz olub. Həmişə də bu barədə söhbətim olub ki, Eyvaz, roman yazmaq dəstgah oxumaq kimi bir şeydir. Dəstgah oxumaq üçün bir şey. Yəni bu təsnif deyil, bu xahmalıcı deyil. Sən əgər bunu olursan, sona qədər sənin nəfəsin çatacaq, çatmayacaq. Və doğrudan bu hadisələri bu qədər, necə deyir, o cilovlayıb əlində saxlamaq, onları saf-çürük eləmək, lazım olanları saxlayıb, lazım olmayanları kənara qoymaq hər kəsə nəsib olan bir şey deyildi. Yəni bir yaxşı bir misal var. Bunu oxuyandan sonra fikirləşdim ki, doğrudan o sözü əbəs yerə deməyiblər ki, hər dirək pərdi saxlamaz. Hər dirək pərdi saxlamaz. Pərdini saxlamaq üçün dirək lazımdır. Eyvazın artıq səhv eləmirəmsə bu 6-cı romanıdır. Ömrə atılan daş, tələ, bələdçi və o digər romanlar ki yazılmış ki, bu romanlardan sonra belə bir romanın arıya ərsiyə gəlməyi, belə bilirəm ki, tam belə zəruri bir məsələ idi. Nəfəs genişliyi var. Nəfəs genişliyi var, düşüncə azadlığı var və burada bilirsiniz, əslində elə-belə baxanda bir 50-lik dövrün əhatə eləyibdir. Bir dərisi oğlunun dünyaya gəlməsindən o köçkü gedir, çox gözəl təsvir eləyibdi və mən fikirləşirəm ki, doğrudan orada o Nadirin elə dövründə yarandığı Azərbaycan muğam sənətinə yadigar qaldı elə o vaxtlardan Xavərən muğamı ilə Afşarın muğamı. Və bu muğamların o belə deyək ki, ritmləri altında mən onu oxudursam gözüm qarşısına gəlir ki, o köç şərvanı ki gedir, Nadirin atası. Və o köç şərvanı mənim gözümün qabağına uzun illərin, əsrlərin bundan əvvəl bitmək bilməyən, səngimək bilməyən o dövrlərin, o davaların, şavaların və axırda gəlib Nadirin o qətli ilə ki başa çatır və bu 50 ilin içərisinə Eyvaz yəni bir o yazısı fəhmi ilə, o istedadı ilə, qabiliyyəti ilə, səbri ilə, təmkini ilə elə hadisələr sıxışdırıb ki, həmin o ictimai-siyasi hadisələrin hər birini ayrıca bir romana çevirmək olar. Və mən onu oxuyanda Eyvazın özünə də dedim, o redaktor prosesində dedim ki, Eyvaz bu əsərin içərisində bəlkə bir 10-15 romanın materialı var. Xam malda. Bəli, tutaq ki, Gülnabad döyüşü ayrıca bir döyüş ola bilərdi. Mehmandus döyüşü ayrıca bir döyüş ola bilərdi. Əsər ola bilərdi. Bəli, ayrıca bir əsər ola bilərdi. Tutaq ki, Tiflisə səfəri, deyək ki, Herata səfəri, nə bilim, Xarəzmə, Xiviyə, bunların hər biri ayrıca bir romanıdır. Telman müəllim Nadir Şah əsəri ilə bağlıdır söhbətimiz.
tarixi mövzuda yazılmış romandır Eyvaz Zeynalovun və təbiidir ki, Nadir Şahın fəaliyyətinin demək olar ki, əksər hissəsi o romanda öz əksini tapıb. Deyirsiniz ki, 3 yanaşma ilə, 3 baxışla, 3 məqalə yazmışsınız. Hansı ehtiyacdan doğuldu yazıların yazılması? Çox sağ olun, dəvətə görə minnətdaram. Bilirsiniz, tarixi roman janrı ümumiyyətlə həm də ki, belə böyük, iri həcmli əsərlər özündə çox sahəni ehtiva eləyir, əks eləyir. Ona görə də həm də ki, baxır bu əsər nə vaxt yazılıbdır, hansı dövrə təsadüf eləyir. Yəni, bu, ümumiyyətlə, istənilən bir əsərin aktuallığı, onun əhəmiyyəti, o yazıldığı dövrlə nə səviyyədə, hansı səviyyədə səsləşməsi ilə bağlıdır. Və təbii ki, tədqiqatçının da öz maraqları var, öz tədqiqat istiqamətləri var və hər kəs əsərin reallığı öz yerində, tarixi kontekst öz yerində, tarixi əsası öz yerində. Amma hər bir tədqiqatçı öz tədqiqat istiqamətinə uyğun olaraq əsərdə onun görməli olduğu, onun görmək istədiyi və onu narahat edən problemlərlə bağlı əsərin traktovkasını verir, təhlilini verir. Yəni, bizim də tədqiqat dairəmiz ilə bağlı əsərə aspektlərdən yanaşmışıq. Nadir Şah romanı həzminə görə, çox şaxəliliyinə görə burada çox şey biz axtarmalı oluruq. Deyək ki, sadəcə ən baş odur ki, məsələn, bugün bizim narahat edən məsələ nədir? Azərbaycanın dövlətçilik tarixi. Axı biz bilirik ki, Azərbaycanın dövlətçilik tarixi müstəqil Azərbaycan Cümhuriyyəti ilə 1918-20 ilə başlamır. Azərbaycanın dövlətçilik tarixinin çox-çox qədimdədir. Yəni, ən azından Qaraqoyunlular, Ağqoyunlular, Şirvanşahlar dövləti və təbii ki, Səfəvi dövləti, mərkəzləşmiş Səfəvi dövləti və ondan sonra da Nadir Şah Əfşar imperiyası. Yəni, bizi narahat edən problem odur ki, bəli, bugün biz Azərbaycan dövlətçilik tarixindən danışanda bu irsi bizə çox görürlər. Əsərin özündən də görür ki, Azərbaycanla tam bağlı bir Azərbaycan türküdür, Azərbaycan ailəsindəndir, hətta özünü şah elan elədiyi məkan da Azərbaycan ərazisidir. Yəni, su qovuşanda, indiki Sabirabad ərazisində və onun əsas söykəndiyi qüvvələrdə, hərbi qüvvələr, digər qüvvələr bu Azərbaycanlılar olubdur. Azərbaycanın bugünkü fəlakətinin səbəbi də Nadir Şah Əfşar imperiyasının dağılmasıdır. Çünki imperiya oradan gəlir. Çünki əgər ki, o dövləti biz qoruya bilsəydik, o dövlət tarixdə qala bilsəydi, təbii ki, Azərbaycan şərqdə ən azından bizim böyük qonşularımız həzmində bizim həm ərazisi, həm ərazi böyüklüyü, həm hərbi qüdrəti, həm siyasi qüdrəti və təbii ki, mənəvi zənginliyi, mədəniyyəti olan bir ərazimiz olardı. Fərman Kərimzadə nə elədi? Fərman Kərimzadə deyək ki, yaxın mövzulu əsərlərindən, yaxın mövzulu Xudafərin körpüsü və Çaldıran döyüşü ilə, görsən, Çaldıran döyüşü ayrıca bir romandır. Və bunların içərisində, indi mən vaxt almaq istəmirəm, onlarla adlar var. Filan döyüş, Nadirin filan yerə hücumu, Nadirin filan yeri səfəri, filan yeri alması, ta ki, Ruslarla üz-üzə gəlməsi, Pyotrla özdə həmin dövrlərdə çox qəribə deyil ki, o paralellər var. İndi biz o paralelləri dursaq aparmaq, baxarıq ki, Rusiyada, məsələn, çox böyük imperiyada birinci Pyotrun hakimiyyət dövrü və burada da Nadir Şah. Onların üzdə gəlməyi, indiki dillə desək, o Nadir Şahın ağıllı, balanslı siyasəti, Rusların o hücumlarından yan keçməyi filanı, hamısı ayrıca bir mövzuydu. İndi bu mənada, mən o Eyvazın özünə də dedim, yəni mənə doğrudan çox qəribə gəldi ki, bu əsəri,
onların içərisindən seçmək, ayırmaq və gətirir bu halda toplu şəkildə ortaya qoymaq. Mən elə bilirəm ki, Azərbaycan ədəbiyyatında tarixi romanlar o qoyulan ki, rəf var. Həmin o rəfdə elə bilirəm Nadir Şahın yazılışından sonra çox ciddi bir dəyişiklik olacaq. Bunu çox təmiz ürəklə deyirəm, özdə belə məsuliyyətlə deyirəm. Bizim bayaq sən də sadaladın. Deyək ki, qılınc qələmlə, od içində, Qızlar bulağı, Zəngəzur, Əli və Nino, Məşər, Dəlikür, Fətəli Fəthi, Çaldıran döşü, Xudafərin körpüsü, gəlsə müasir dövrə indi biz gərək onların da adlarını unutmayaq. Nərman Əbdürrəhmanlının 2 romanı çıxıbdı, Taclı, sonra Könül elçisi, Yunus Oğuzun bir neçə romanı var, tarixi romanı, onlardan biri də Nadir Şahdır. Sonra Sabir Rüstəmxanlının İttifai fədailəri, bir qədər əvvələ geçsək, Sıyrılmış Qılınc, Babək və başqa əsərlər var idi. Bunlar hamısı var Azərbaycan ədəbiyyatının, belə deyək ki, o rəfində olan tarixi romanlar qoyulmuş əsərlər sırasında və mən güman eləyirəm ki, Eyvazın əsəri yazılandan sonra o əsərlərin sıralamasında bir dəyişiklik əmələ gələcək. Eyvaz bunu haqq eləyir, onun buna tam haqqı çatır. Əlbəttə, bunun qiymətini vermək bir dost olaraq mənim sözüm deyil, sənin sözün deyil. Bunu ədəbi tənqid deməlidir. Və çox sevinirəm ki, Eyvaz haqqında bu Nadir Şahı paylaşım elədim. Və ondan sonra gördüm ki, qısa zaman içərisində 3 yazı meydana çıxdı. Tehran müəllimin yazısı, Vaqif Yusiflinin yazısı və Orxan Arazın yazısı. İndi bilirsən, mən demək istəmirəm ki, onlara mən təsir eləmişəm, filan eləmişəm, söhbət buna getmir. Sadəcə, bəli, sadəcə elə bir ki, bir istiqamət oldu və mən başqalarına deyim, oxusunlar bu əsəri, oxusunlar və görsünlər ki, Azərbaycan türkcəsinin hökmfərma olduğu illərdə və coğrafiyada nələr yaşanıbdır. Nadir'in o hadisələrə münasibəti, bizdə Nadir savadsız oxumayan bir adamdır, 40 yaşdan sonra artıq yazı pozunu öyrəndi. Bəlası doydu. Elə onun bəlası, faciələrin kökü də oydu ki, gəldi məsələn Rıza Qulu kimi məsələn İgid bir oğlu gözlərinə mil çəkdirdi. Bu böyük bir faciə idi. Fikrinin davamı kimi müəlliflə bir şeyi əsəri oxuduqca bu suallar mənim yaddaşımı döyəşləyirdi ki, bu nədir? Səfəvi xanadanlığı dağılmışdı. Torpaqlar bölünmüşdü. Əfqanlar, Türk Osmanlılar, və Rusiya tərəfindən konkret bölünmüşdü bu ərazilər. Bəli. Nadir Şah adi bir sərkərdə kimi meydana girdi və bunları birləşdirdi. Təbiidir ki, azad elədi. Əfşar imperiyasını yaratdı. Torpaqları bir azad elədi. Azad elədi, yaratmaq İşğalçılardan təmizlədi. İndi burada arxivlərdə təbii işləmirsən, ayrı-ayrı müəlliflərin əsərini oxumusan. Bunun canında doğrudan bu təəssübkeşlik idimi ki, torpağı təmizləyim, yoxsa dövlət qurmağı idi. İndi baxma, materialla tanış olanda alt səsi adam eşidir, müəllif eşidir. O Xorasanda böyümüşdü. İstəyirdi ki, Xorasanın əsası əvvəllər istəyirdi ki, ilk başlayanda ətrafına o adamları yığanda istəyirdi ki, Xorasanı əlinə alsın, Xorasanda bir hakimiyyətə gəlsin. Amma ondan sonra yavaş-yavaş o gördü ki, Xorasanı hakimiyyətə aldı, hakimiyyətə gəldi Xorasanda. Həm də iddiaları böyüdü. İddiaları böyüdü. Həm də özünə inam yarandı. İkinci Təhmasib bunu yanına çağırdı. Gördü ki, o vecsiz bir adamdır. Ona kömək elədi, onu təsir altına aldı. Bundan istifadə eləyərək təzədən torpaqların hamısını yavaş-yavaş azad elədi. Ondan sonra bunda bir dövlətçilik fəhmi yarandı. Bu istədi ki, doğrudan da bu Səfəvi sülaləsini təzədən hakimiyyətə gətirsin. Hakimiyyətə gətirəndən sonra gördü ki, Səfəvi hakimiyyətinin əgər başında duran bu ikinci Təhmasib bu hakimiyyətdə qalsa, bu torpaqları yenidən dağılacaq. Çünki bu nümunə də göstərirəm orada ki, doğrudan da bu Herat səfərində olanda Abdali əfqanları ilə vuruşanda bu istəyir ki, şah istəyir ki, müstəqil ola, Nadirdə ayrıla, nadirsiz hərliliyə qalan torpaqları Osmanlıdan bu ala. Amma orada gedir, tamam əksinə uduzur və pis vəziyyətə düşür, biabırçı bir müqavilə bağlayır. Ondan sonra ayrılır.
ayılır bir növü Nadir, görür ki bununla yola getmək olmaz, bununla qalsa bunun özünü də tərəfdarları ilə bərabər nəsə bir hiylə quracaq, aradan götürəcək. Ona görə də o məcbur olur, özün onun zərərsizləşdirir, öldürmür, zərərsizləşdirir, nəzarət altına alır. Təzdən onun o Bələkdəki oğlunu 3-cü Abbas adı ilə hakimiyyətə gətirir. Bunun Atabəyi kimi təzdən geniş bir imkanlar açılır qarşısında. Atabəyi kimi onun başlayır fəaliyyətinə. Bax, buradan əsas başlayır onun dövlətçilik fəhmi, ideyası. Biz bu romanda adi bir çoban olan Nadir Quludur onun əsl adı. Nadirin şah səviyyəsinin yüksəlməsinə qədər keçdiyi yolu izləyirik. Nadir Şah da, yəni təbii ki, o şahlığa yüksələn, o ordu komandanı səviyyəsinə yüksələn, Səfəvilərin sarayında ordu komandanı olub, şahın məsləhətçisi olub. Yəni, belə bir adamda o qətiyyət, o hərbi istedad onun uşaqlıqdan, gənclikdən artıq qanında, canında idi. Ən böyük sərkərdələrin bütün həyatı bunu təsdiq eləyir. İstir Teymur Ləng olsun, istir başqa bir deməli şah olsun və Nadir Şah da həmçinin. İndi ola bilsin, bəzi ədəbiyyatlarda, bəzi elmi əsərlərdə Nadir Şah istilahçı bir şah kimi təqdim edilsin, amma əslində belə deyil. Və biz bunu Eyvaz Zeynalovun romanında da görürük. Nadir Şah olandan sonra dərhal müəyyən islahatlara başlayır. Əvvəla onun ordusunda deməli ən döyüşkən süvarilər seçilir. Və Nadir Şahın bütün yürüşləri süvarilərin gücü ilə olur. Ən belə döyüşkən əskərlər olur. Ondan sonra Nadir Şahın deməli müəyyən ölkələrə hücumları başlanır. Hindistana gedir, Hindistanı fəth eləyir. Ondan sonra Çinə də yol açır müəyyən mənada və deməli yaxın şərq ölkələrində olan ən böyük şəhərlərdə Nadir Şah hökmranlıq eləyir. Məşhur tad qoyma mərasimi var Nadirin. Bəli. Muğamda su qovuşan da deyirlər. Su qovuşan deyirlər. Tad qoymada 100 mindən çox adam iştirak edir. Bunun əksəriyyəti qonaqlar idi. 20 mindən çoxu öz adamları idi. Bütün bölgələrdən adam çağırmışdı. Mən orada da yazmışam onu ki, bu Nadir birdən-birə bu vəziyyətə gəlməyibdi. Birdən-birə belə siyasətçi o hakimiyyətə gəldikcə, yaxınlaşdıqca, işin gördükcə o başa düşür ki, biraz siyasətçil olmaq da lazımdır. Bax, orada da ona görə biraz siyasət işlədir. Diyor, yoxlamaq istəyir ki, görsün, doğrudan da bunu istəyirlər, yoxsa yox. Üstlərin fikri nə idi? Ona görə. Oğlu Rıza Qulunun, sonradan gözünü çıxartdı Rıza Qulunun bir statını mən oxumaq istəyirəm. Çox maraqlı statdır. Deyir, oğlu Rıza Qulu xan, atam dünyanı tutmaq istəyir. Hər yerdə döyüşlər gedir. Ölməsən nə biz, nə də qonşu dövlətlər dinçilik tapmayacaq. Fikir ver, hə? Bunun Nadirin əsl sərkərdəlik fəaliyyətini açıq göstərir. Elə bil ki, 10 barmağını hər tərəfə dağıtmışdı. Bəli, çox. Ən əvvəl torpaqları bərpa eləmək, sonra da genişləndirmək. Fatihlik eləmək, Fatih kimi tarixdə qalmaq. Bunun qanında idi. Bunun qanında idi. Mən deməli o Əmir Teymurla, sonra Çingiz xanla olan o məqamlara çatanda belə qəribə bir assosiasiya yarandı beynimdə. Nə idi? O istəyirəm onu biz tamaşaçılara deyək. Nadirin onların hər ikisinə, onların sərkərdəliyinə çox böyük hörməti var idi. Onların hərb sənətini öyrənirdi. Onların nəyi vardı, əks eləyirdi. Amma çox qəribədir ki, Nadiri ikinci İskəndər hesab edirdilər. Nadiri ikinci İskəndər hesab edirdilər. İndi sözümün bir canı var.
Yaxud Napolyon özünü deyək ki, ikinci Nadir hesab eləyirdi. İndi burada mən onu oxuyandan sonra belə fikrə gəldim ki, mənə elə gəlir ki, bax onu deyək, nəyə görə məsələn ikinci Əmir Teymur yox, İskəndər, nəyə görə məsələn Çingiz xan yox, İskəndər. Bu Türk adına qarşı bir qısqanclıq mən istəyirəm orada. Qoy başqası ilə deyək ki, məsələn, Avropalılarla, tutaq ki, başqa yerdən olanlarla olsun. Halbuki Napolyon özü belə deyək, indi yəni burada bir Napolyon bundan məsələn 80 il sonra dünyaya gəlibdi və özünü onu oxşadırdı və bundan da fəxr eləyirdi. Yox, elə fakt o da. Faktdır, bəs elə söhbət bundan gedir ki, məktubda bu. Bəli, bax elə söhbət bundan gedir. Bax elə söhbət bundan gedir ki, həmin vaxtın özündə belə, artıq 18-ci əsrin birinci yarısı idi, 47-ci illər rəhmətə getdi, belə daha doğrusu qətlə yetirildi. Və həmin vaxtdan sonra deyək ki, o Şərqin qılıncı sözü meydana çıxdı ki, bunu Şərqin qılıncı hesab edirdilər ki, Nadir bax belə bir igid Fatihdir. Hara qədər, Dehliyə qədər getdi, çıxdı. Hətta sonra Çinə qədər getmək istədi və onu o tarixçi Mirzə bəli, o yeganə Fatih idi, Türk Fatih idi, okeana çıxdı. Bəli. Əmir Teymur Dehlini Fars körfəzində donanma yaratmaq istəkləri də hamısı bundan doğrudur ki, okeana çıxmaq, dünya səyahətinə, turnesinə başlamaq filan eləmək. Bunlar hamısı buna xidmət eləyirdi. Rza Qulunun ölümündə nə qədər günahkar idi Nadir Şah? Rza Qulu hadisələrdə iştirak eləməmişdi. Tarixi faktların heç birisində göstərmir ki, Rza Qulu atasına qarşı çıxıbdı belə, yəni sui-qəsd səviyyəsində. Amma Rza Qulu cavan idi. Bax orada o bayaq gətirdiyin dik başdı. Çünki o da o böyüdüyü mühitdən, ətrafından asılı idi. Çünki atası onu Hindistana gedəndə demişdi ki, 6 ay demişdi, gəlməsəm, xəbər çıxmasa, nə cür istəyirsən o cürdə dövləti idarə eləyinən. Ancaq bir təsəvvür eləyin ki, bu hardasa 30 yaşı yoxdur, bunu hakimiyyətdə o boyda imperiyanı, o boyda imperiyanı, 20 neçə yaşda o boyda imperiyanı atası tapşırıb, deyib ki, bunu idarə elə, gedibdir. Bu tək başına bunu idarə eləyir. Həm də tarixçilər deyir ki, bu çox yaxşı idarə eləyir, sakit idarə eləyir, daha əmin-aman olur o vəziyyət. Ölkə onun vaxtında daha əmin-aman vəziyyətdə olur. Gör, indi bu əlbəttə ki, biraz da o dihbaş olardı, biraz da iddialı olardı, cavandı, beyniqandı. Həmən o hadisələrə elə böyür başındakılar da ona yarınmağa çalışır, yaltaqlanır. O hələ o qədər də safçürük eləyə bilmirdi ki, kim düzdür, kim əyridir, kim belə. Onun hamısı nəticələri idi ki, o ondan şübhələndi. Hətta dediyi sözlər, onun dediyi sözlər o deyirdi ki, atam istəyir ki... O qatil boynuna aldı ki, bu öldürür. Bu halbuki qurulmuşdu. Orada da vermişəm ki, tarixdə də göstərirlər ki, o qurulmuş bir hadisə. Onlar istəmirdi ki, Rza Qulu ortadan çıxsın. Onlar istəyirdi Nadir ortadan çıxsın, Rza Qulu gəlsin hakimiyyətə. Çünki Nadirdən canları boğazına yığılmışdı. Bir dənə maraqlı şeydir, bunun internet səhifələrində rastıma gəlib. Bu, tarixdə, arxivlərdə Raziyə Sultan Səfəvi qızı, Nadirin yoldaşı, arvadı olubmu? Güya bu işlərdə onun əlinin olduğunu deyirlər. Nə qədər o realdır? Raziyə Sultan olubdur. Həqiqətən də Nadirin arvadıdır. O Səfəvilərin, Sultan Hüseynin qızı idi. Ondan ikinci Şah Təhmasibin bacısı idi. Onu şah vermişdi Əli Mirziyə, Gürcü şahzadəsinə. Oradan da təzdən hadisəl Əfqan işğalı dövründə o qaçıb tək başına gəlmişdi. Burada bu hadisələrdə onun əli ola bilərmi? Çünki onu o qədər, əgər olsaydı dəqiq bir göstərərdilər. O elə bir şey göstərmədilər. Orada, burada arxivlərdə o qədər mən rast gəlmədim. Bu qədər ki, mən Türkiyədə rastlaşdığım o əsərləri, rus dilindən aldığım, sonra İrandan müəyyən şeyləri verdilər, mən orada eşitdiyim. Onu o qədər mən görmədim ki, rol oynasın. Onu bu cürdə demək olarmı ki, bu dediyiniz fikri, əgər Nadir Şah Əfşarlar dövlətini o cür qursaydı ki, uzun ömürlü olsun, onun dağılması tez olmasın, o, bəli, bizim uzun müddətli
ətraf qonşulara müqavimət göstərə bilən bir dövlət kimi qalardı. Bu cür də demək olarmı? Yəni bu necə quruldu ki, tez dağıldı? Romanda ya tarixdə? Bilirsiniz, romanda da o göstərilir. Bilirsiniz, axı bu baxaq görək Nadir Şah Əfşar romana söykənəndə təkcə romana yox, həm də Lokkardın deyək ki, Nadir Şah deyək ki, və yaxud Astrabadinin Mehdixan Astrabadinin qeydlərinə, yəni bu Eyvaz Zeynallı tarixi faktları düzgün istifadə edə bilib. Süjet və onun gəldiyi qənaətlər, nəticələr, ümumiyyətlə oxuyucuya çatdırmaq istədiyi ideya, fikirlər hamısının güclü tarixi əsası var. Yəni bizim bəxtimizdən, yəni bu materiallar, məsələn, biri Astrabadinin kitabı bu yaxınlarda bizim həmkarımız İbrahim Quliyev tərəfindən tərcümə olundu fars dilindən. O birinci hissəsi. Və Lockard'ın kitabı Nadir Şah, İngilis aliminin tərcümə olundu Nərman Əbdürrəhmanlı tərəfindən yüksək səviyyədə. Və indi yenə bir Amerika professorun, Cambridge Universitetinin professorunun yenə də kitabı Nadir Şah İngilis dilinə tərcümə olundu. Ya bunlar, bu materialların olması onu göstərir ki, Azərbaycanın məhz bu tarixi dövrünə maraq çox böyükdür. Yəni biz dövlətçilik tariximizdən danışanda ilk növbədə təbii ki, bu mənbələrə istinad eləməli oluruq. Tarixi mənbə öz yerində, tarixi qeydlər öz yerində, salnamələr, xronikalar öz yerində. Bədii ədəbiyyatın da əsas rolu ondadır ki, bədii funksiyası təbii ki, onu şuurlara, insan beyinlərinə bunu yeritmək, bu deyək ki, müəyyən geniş dairələrdə bunu yaymaq, bu ideyanın təbliğ olunması. 11 il Nadir Şah oldu. Bəli, bəli. Öləndən sonra 5 ay, 6 ay o yəni ki, dağıldı. Nədir bu? Bunu necə vurdu ki, belə dağıldı? Burada axtarma olarmı nəysə? Bəs mən onu deyirəm ki, bu dövrdə söhbət ondan gedir ki, axı bu dövlətin sıfırdan qurmamışdı Nadir Şah. Nadir Şah bilirsiniz ki, bəli, artıq Əfqanlar bilirsiniz ki, ona görə tez dağıldı. Bunun yəni dağıntılar üzərində qurulmuş bir dövlət idi. Ondan da əlavə siz fikir verin ki, yəni bu dövrə baxın, söhbət gedir 18-ci əsrdən gedir. Artıq Avropada maarifçilik ideyaları yayılırdı. Artıq o biz dediyimiz, deyə bilərik ki, Avropada da inkvizisiya dövrü olubdu. Yəni bu vəhşilik deyək. Qonşuluğumuzda Rusiyada Pyotr knyazlıqları birləşdirib Böyük Rus imperiyasını yaratmışdı. Nadir Şah imperiyasının qurulduğu şərait, tez dağılmasının səbəbi o idi ki, təbii ki, Nadir Şahın qəbul elədiyi qərarlar, öz oğlu, özünün varisi, Rıza Qulunun gözünə mil çəkməsi, bu sadəcə olaraq bunu iflasa gətirdi, çıxartdı. O öz varisini məhv elədi. Öz davamçısını məhv elədi. Bir hökmdar kimi, təbii ki, Nadir Şahın sərkərdə kimi təsvir olunur. Qüdrətli, daha çox sərkərdə. Amma deyək ki, o dövlətçilik, idarəçilik yarana bilmədi. Çünki siz baxın, görün, o qərar qəbul edir, yığır saray əhlini, qərar vəzirlərini, məsləhətçilərini qərar vermək istəyir ki, mən Rıza Qulunu necə cəzalandıraq? Bir nəfər ağzını açıb orada, divanda demir ki, yəni cavandır, günahından keçsin, hər öz canından top. Fərq despotizmidir. Bəli, despotizmdən yəni demək istəyirəm ki, dövlətçilik ənənəsi, üsul idarə yox idi. Yəni ki, bu formalaşmamışdı bu. İkinci bir tərəfdən... Nadirin özündən gələ bilərdimi? Nadirin özündən, Nadir yenə də deyirəm, Səfəvi hakimlərinin lələləri olurdu. Onlar sarayda formalaşırdılar. O bir ənənə var idi, tərbiyə, bu böyük məktəb keçirdilər. Amma bu sadə bir kənd ailəsindən çıxmışdı. Biz ondan onu, amma sistem yox idi.
Nadir Şahın həyatı ümumiyyətlə aydındır, az ya çox dərəcədə əsas obrazlardır. Bayandırlı obrazı var orada. Bayandırlı. Bu Bayandırlı Bu Avropa missioneri casusudur. Ha yox, bunu elə bir orada Hüseynəli bəy deyir, o hansı ki Məlumat verir. Yəni bu xətt çəkil oradan. O elə bir yəni fantaziya bir yürüdür, bir fikir kimi ortaya atır. Amma Bayandırlı tarixi bir o qədər də şəxsiyyət deyil. O yenə də mən bir növ onu uydurmuşam. Yaradıcı təxəllülün məhsuludur. Öz fikirlərimi vermək üçün, o dini fikirlərdə o hansı ki Nadiri biraz aşmaq üçün, xarakterini, dini görüşlərini aşmaq üçün görürsən ən çox da o elə şeylərdə iştirak eləyir. Demək bu yerdə Nadir Şahla Pyotr müqayisə eləmək istəyirəm. Nadir Şah 36-cı ildə hakimiyyətə gəldi. Yəni dövləti götürdü. Əfşar imperiyasını elan edildi. 25-də öldü. Dünyasını dəyişdi. Ancaq burada bir məqam var. Biraz da təəssüf doğuran məqam. Pyotrun yaratdığı, qurduğu, knyazlıqları birləşdirdiyi, qurduğu Rus imperiyası onun ölümündən sonra daha da genişləndi. Qol qanad açdı. Ətrafa gəldi qanadlarını. Gücləndi daha da. Ancaq Nadir Şahın qurduğu imperiya ölümündən çox aziz, demək olar ki 5-6 ay, bir il çəkmədi. O dəqiqə elə dağıldı, parçalandı. Dağıldı, elə bil ki, məhz bu öldürülməyi lazım idi dağılsın. Dağıldı. Bunun müəllif kimi, indi bu sənədlərlə işləyən, ayrı-ayrı kənar müəlliflərin əsərinlə işləyən, arxivlərə baş vuran müəllif kimi necə yozursan? Mən belə yozuram ki, bu Nadir Şahla, o Pyotrun mühiti, onun İctimai-siyasi şəraiti, doğulduğu, böyüdüyü fərq yox idi, onun bir fərq yox, zaman etibarı ilə yox, mühit etibarı ilə tamam fərqlənirdi. Onlar coğrafiya etibarı ilə. Coğrafiya etibarı ilə. Onlar həmişə Pyotr həmişə Avropaya meyilli idi. Ona görə ki, onu həmişə niyə görə mən belə başa düşürəm? Ona görə ki, Monqol, Tatar, müsəlman həmişə cəmiyyəti, müsəlman o dini həmişə onları sıxışdırıb Avropaya doğru. Bu ona görə də bu mühitdə çox qarışıq bir bataqlıq kimi bir mühit idi ki, Nadir də oradan çıxa bilmədi. Çünki Nadir də bir savadsız adam idi. Əksinə bəlkə də o oğlanların axırıncı dəfə görüşəndə oğlanların gəlir ki, yığır onlara istəyir ki, öz hakimiyyətini versin. Əksinə yaxşı bir nəticə çıxartmaqdan, onları arxa dayaq kimi özündə saxlamaqdan, onları təcrid edir, aparır orada Əbivərdə, aparır orada Kəlat qalasında, yığır orada Kəlat qalasına, onları silahsızlaşdırır bir növ. Elə bir yenə dünyadan təcrid edir. Rıza Qulunu kör eləmişdirsə, onları da elə bir növ kör eləyir. Bu romanda Nadir Şahın təkcə yürüşləri deyil, döyüşləri deyil, onun padşahlığı deyil. Eyni zamanda Nadir Şahın yaşadığı dövrdə bütün ölkələrdə ictimai-siyasi vəziyyət necə idi? Nadir Şahın Osmanlı imperiyası ilə, Nadir Şahın Rus imperiyası ilə, hansı ki orada 1-ci Pyotr var idi, onun varisləri var idi, müəyyən münasibətləri. Əgər Nadir Şah elə bir qaranlıq mühit idi də, o mühit, yaşadığı dövrdə, o İran mühiti, onun o hökmranlıq elədiyi şahlıq dövründə müxtəlif təbəqələr var idi. Heç də hamısı Nadir Şahı sevmirdi. Ona görə də Nadir Şahın deməli qətlini təşkil eləyirlər. Ən yaxın adamlarını vaxtilə Nadir Şah onlara deməli imkan vermişdi, vəzifə vermişdi. Onlar deməli Nadir Şahın qətlini təşkil edirlər. Nadir Şahın bundan sonra faciəsi başlanır. Yəni bu əvvəldən, qətldən əvvəl necə? Nadir Şah istəməyən adamlar onun oğlunun, Rıza Qulu xanın əleyhinə iş görürlər. Halbuki Rıza Qulu xan Nadir Şahın bütün yürüşlərində ən ağıllı bir sərkərdə idi. Rıza Qulu xanla Nadir Şah arasında intriqa yaradırlar, konflikt yaradırlar və Nadir Şah onların sözünə inanıb onun gözünə mil çəkdirir. Və Nadir Şahın da
bütün faciəsi oradan başlayır. O əsərdə elə bir yer var ki, Nadir Şah oğluna baxır və dəhşətli bir hönkürtü gəlir onun içindən. Mən elə bilirəm ki, Eyvaz Zeynalovun bu romanı Nadir Şah haqqında yazılan və təkcə Nadir Şahı deyil, Nadir Şahın yaşadığı 18-ci əsrin bütün ictimai-siyasi hadisələrini əks etdirən bir roman kimi əhatəlidir, genişdir. Eyvaz Zeynalova yaradıcılığında uğurlar arzulayıram. Dövlətin dağılmasında dinin nə qədər rolu var idi? Nadir Şahın hakimiyyətinin dağılmasında əsas rol oynayan elə dindir. Məzhəb ayrılıqlarıdır. Çünki nə qədər eləyirdi, özünün də orada etiraf elədiyi kimi bir yerdə mən onun dilindən etiraf elətdirirəm ki, deyir ki, mən gör neçə ildir ki, qadağan eləmişəm bu təziyadarlığı, İmam Hüseynin təziyadarlığın, amma deyir, yenə də deyir, bu mənə qarşı mollalar əl altdan işləyirlər, çıxırlar, qəbul eləmirlər. Ona görə deyir ki, o mən məzhəb ayrılığına qarşı onun məhvünə çalışır. Deyir ki, Tanrı birdirsə, məzhəb də bir olmalıdır. Bunun belə yaxşı dinlə bağlı sözlər var. Belə bir romandan çıxartdığım cümlələr var. Pyotr Avropanın təsiri ilə dinə bir dəfəlik yerini tanıtdı. Oradan da Keşkləri kilsələrə doldurdu. Rusiya sürətlə inkişaf etdi. Ancaq Osmanlı Avropanın içində ola-ola bunu bacarmadı. Eləcə də Nadir Şah. Onu mənim fikrimdir. Bax ki, Osmanlı doğrudan da mən özüm həmişə fikirləşmişəm. Gördün, bu gedir orada bir dəfə getməklə, Pyotr gedib orada müəyyən şeylər öyrənməklə gəlir, dəyişir. Nə tür inkişaf? Gəmiçiliyin inkişafı. Avropanın elə içindəydi, Avropanı işğal eləmişdi Osmanlı. Amma bunu eləyə bilmir. Bayandırlı o gənə mənim öz fikrimdir ki, deyir ki, bəs belə-belə, o səni ilə məhv eləyəcək, sən onu məhv eləyəcək. Sənin missiyan ayrıdır. Mən belə başa düşürəm ki, tarixdə Nadir Şahın missiyası ayrı idi. Nəinki o, Nadir Şah əgər elə Teymur kimi hərəkət eləməli idi, necə Bayandırlı ona deyir ki, sən bir dəfə deyir, Teymur kimi hərəkət elədin, getdin Hindistanı tutdun, tabi elədin. Sən Fatih oldun. İndi yenə də Teymur kimi hərəkət eləsən, sən istəyirsən ki, xəlifiyə öz ideyanı təsdiqlədəsən. Amma deyir, bu yol deyirsən, bu qədər çırpışırsan, vuruşursan, ortada da qırılır hər şey. Sənin də qoşunun qırılır, onunki də. Amma nəticə yoxdur. Elə birbaşa sən gedib İstanbulda otursan, bunun hamısını həll eləyərsən. Həm o tərəfi, həm bu tərəfi. Amma Nadirin də bir dənə həmişə əvvəldən bir fikir olub ki, mən Türkə qarşı çıxmayacağam. Tac qoyma mərasimində fikir verdi səhnəni, yazıçının yaxşı mənada qüdrətidir. Bu deyir ki, Nadirin solunda qardaşı İbrahim, sağında oğlu Rızaqulu Mirzə. Onu fərqləndirmişəm orada, fikir versən. Qardaşı oğlu Əli xan. Əliqulu xan. Onun başını ona gətirdilər Xorasanda. Hər üçünün tarixi taleyi aydındır. Oğlunun gözünü çıxartdı. Fikir ver, bunların adamı kimi, doğması kimi oturmuşdu baş tərəfdə. Oğlu Rızaqulunun gözünü çıxartdı. Qardaşı oğlula Nadirin başını ərmağa apardılar. Tarixin təzadına bax ya. Qardaşını da Qafqazda lərcilərlə döyüşdə öldürdülər. Bu, elə bir seçilmiş bədbəxt tali idi və bunun dalıyla Qarabağ izləyirdi onu. Nadir Şah öldürülməli idi. Çünki doğrudur. Bir tarixi zərurət yaranmışdı. Onun ətrafına yığdığı mühafizəçisi. Hamısının dünya görüşü yox idi onların. Hamısı afşarlar idi. Bu, qohum əqrəbəni yığmışdı başına. Bu layiq olanını yığmamışlar ki. Ona görə onlar bunu öldürməli idi. Çünki o dövlət qurmaq fikrində yox idi. Hamısı nadanlıqdan, elmisizlikdən gələn şeylər. İndi bu bir dənə mühafizənin müdürüydü. Mühafizəyə də bir mühafizə qoy.
Dövlət yarat da, ona da bir nəzarətçi qoy. Yoxsa elə özümü tapşırırsan mühafizəyə, səbəbini bilirsən də nə üçün öldürürlər. Yenə də həmən o qohumları öldürdü. Hamısı onun başın kəsində. Yaxın ətrafı. Yaxın İş başına keçdiyi adamlar. Ona görə ki, bir zaman ayıldılar ki, bu artıq başı pozulubdu qardaşın. Həm də xəstə idi. Sonra gözün. Əfqanlarla Nadir danışıq eləmişdi ki, səhər tezdən... Yox, başa onu deyirəm mən. Onu deyirəm ki, yəni bu elə bir başı pozulmuşdu ki, ətrafın hamısını istədiyini öldürürdü, dalırdı. O da artıq hiss eləyirdi ki, buna qarşı qurublar. Sistanda da ki, üsyan qalmışdı. Bu dalbadal göndərdi o qardaşı ölün, o birini göndərdi. Ən inandığı adamı, Təhmasib Cəlairi də göndərdi. Gördü ki, onlar da bir şey eləyə bilmədi. Başa düşdü ki, demək artıq buna qarşı birləşiblər. O birləşiblər, başladı, inanırdı əfqanlara. Əfqan o Əhməd xanı onların başçısını çağırdı. Onunla söhbət eləyəndə də təsadüfən də çadırının böyründə olan Gürcü o xidmətçisi bu söhbəti eşitdi və getdi ona dedi. Onlar da birləşdilər ki, dedilər, əgər biz onu bu gecə öldürməsək, sabah o bizi məhv eləyəcək. Halbuki o Əhməd xan dedi, tarixdə də var, mən oxuyub onu yazmışam. Tarixdə də var ki, Əhməd xan deyir ki, bəlkə elə bugün onu eləyək, o işi görək. Yəni bunları deyir, yox, sabah. Heç vaxt nə İran, nə Türkiyə, heç vaxt Rusiyanı, yəni narahat edən qərarlar qəbul edə bilməmişdi. Amma Nadir Şah Xəzərdə donanma yaratmağa başladı. Başlamaq istəyirdi. Yox, başlamışdı. Artıq tədbirlər görülürdü və hətta o imperatrisə evlilik təklif eləmişdi. Və ruslar artıq qorxuya düşmüşlər ki, Nadir Şah Həştarxanı tutur. Yəni geri qaytarmaq və Rusiya yəni əldən gedə bilər və ona görə də onlar öz casusların, öz diplomatların işə buraxdılar. O gətirdiyi bəsxaradla Dehlidən deyib ki, indi fərman verib ki, mən 3 ilmi, 2 ilmi vergi 3 il, vergidən azad edib xalqı. Xalq deyib, bir-iki ay keçən kimi dedi, yığın vergi. Dağıstanda biraz ilişən kimi var elə bir faktı. Var, bu faktı, bu tarixdə faktı. Sanki bu adam əvvəlcən bir laqeyd olub, var, dövlətə laqeyd olubdu. Çünki kasıb olubdu. Amma yavaş-yavaş ki, bu görübdü var dövləti. Onda daha elə bir gözü doymuyor, ya belə bir nəsərsə bunda daha çox varlanmaq, daha çox əldə eləmək, ehtirası yaranır. Hətta mən elə onu, o həmən söhbəti, bir psixoloji o şeydir, həmən söhbəti mən əfqanlarda da vermişəm ki, əfqanlar deyirəm, azgicik bir xalqıdırlar. Amma gəlib ki, o faşlarla gördülər, o Səfəvilərin, o əyyanların gördülər, ondan sonra onlar da onlara qoşuldular. İstədilər ki, var dövlət yıxsınlar. Və Eyvaz müəllim, son olaraq bir məsələni mən xüsusi qabartmaq istəyirəm. Bu kitabın, bu romanın dili barədə o qədər mənə ləzzət elədi. Dil mənim öldüyüm şeydir. Sözün istiliyini, elə sözlər var ki, adam onun şirinliyini istiliyində duyur, su qovşanda. Ona bir ad deyirsiniz, gənəşmək. Bəli, tarixdə var gənəşmə. Bu tipli bir cümlədə birdən elə söz rastıma çıxır ki, diksinirəm, demək, həyatı insan bəzədiyi kimi əsəri də söz bəzəyir. Dili. Onun istiliyi, dili və söz bəzəyir. Onun istiliyi sənə çatır. Bəli. Mən açığı oxuduğum məsələlərdə ən çox fikir verdiyim şey dildir. Yoxsa bu boyda kitabı məni öldürsələr də oxumaq. Dil dağılınan şeydir. Bu boyda işin gücün içində. Sən çəkib aparanda o dildir. Özü də çox mükəmməl, çox mükəmməl. Bələd olduğum tarixi şəxsiyyəti Nadir Şah az-çox. Yəni bunun üçün oxudum bundan məsələn mən deyək ki, şəxsiyyətinlə nəyinlə bağlı az şey götürdüm. Nəinki dillə bağlı çox şey götürdüm. Hörmətli tamaşaçılar, bugünkü müzakirəmiz Nadir Şah əsəri idi. Əlbəttə biz adi insanın, biz adi ziyalının, qələm adamının böyük hökmdarı müzakirə eləməyə nə qədər səlahiyyəti var, onu deyənlərə. Ancaq qələmlə qılınc həmişə
üz-üzə, baş-başa, qarşı-qarşıya olub. Əsas sözü zaman deyəcək. Bu bizim sözümüzdür. Sağ olun, salamat qalın.